Milli Məclisin aprelin 5-də spiker Sahibə Qafarovanın sədrliyi ilə keçirilən növbəti plenar iclasında Milli Məclisin parlamentlərarası əlaqələr üzrə işçi qruplarının rəhbərlərinin seçilməsi haqqında Azərbaycan Respublikası Milli Məclisinin qərarında dəyişikliklər edilməsi barədə layihəsi müzakirə edilib. Sahibə Qafarova deyib ki, gündəliyin ilk məsələsi Milli Məclisin parlamentlərarası əlaqələr üzrə işçi qruplarının rəhbərliyində dəyişiklik edilməsinə həsr olunub və bununla bağlı qərar layihəsi deputatların müzakirəsinə təqdim olunub. Beləliklə, biz gündəliyin indi birinci məsələsinə keçirik. Milli Məclisin parlamentlərarası əlaqələr üzrə işçi qrupların rəhbərliyində yeni bir dəyişiklik edilməsi nəzərdə tutulur və bununla bağlı qərar layihəsi müzakirəyə təqdim olunur. Sonra Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seydov qərar layihəsini təqdim edib. Layihəyə əsasən Azərbaycan Şimali Kipr Türk Cumhuriyyəti Parlamentlərarası Əlaqələr üzrə işçi qrupuna Cavanşir Feyziyev sədr seçilib. Biz Türk dövlətləri ilə əlaqələri getdikcə genişləndiririk. Bu nöqtəyi nəzərdən Milli Məclisin təqdim olunmuş qərar layihəsi həddindən artıq vacibdir və birbaşa Türk dünyasının gücləndirilməsinə, birliyinin daha da genişləndirilməsinə və ən əsası möhkəm, birgə, hər bir çağırışlara cavab vermə imkanına malik olan bir əlamətdar bir qanun layihəsidir. Qərar layihəsinin müzakirəsi zamanı çıxış edən deputatlar Fəzail Ağamalı, Musa Qasımlı, Hikmət Məmmədov və Anar İskəndərov bu məsələnin əhəmiyyəti və onun dəstəklənməsi ilə bağlı fikirlərini səsləndiriblər. Çıxışlarda qeyd olunub ki, Prezident İlham Əliyevin də qeyd etdiyi kimi Türk dünyası ilə əlaqələrin inkişaf etdirilməsi ölkəmizin xarici siyasətində çox mühüm istiqamətlərdən biridir. Dövlət başçısının tövsiyəsinə istinad edən Azərbaycan Milli Məclisi də müvafiq tədbirlər həyata keçirir. Bugün Milli Məclisdə Azərbaycan, Şimali Kipr Türk Cumhuriyyəti parlamentlərarası əlaqələr üzrə işçi qrupunun yaradılması da bu istiqamətdə atılan növbəti addımdır. Çıxışlardan sonra sənəd səsə qoyularaq qəbul olunub.